De ki, Allahdan başqa göylərdə və yerdə olanların heç biri qeybi bilməz. Onlar nə zaman diriləcəklərini belə bilmirlər. Həm də onların elmi axirəti qavrayıb dərk edə bilməz. Üstəlik də onun barəsində şəkki şübhə içindədirlər. Hətta ona qarşı kör kimi baxarlar. Kafirlər dedilər: Məyər biz və atalarımız torpağa qarışdıqdan sonra qəbirlərdən çıxardılacağıq? Bu dirilmə həm bizə, həm də əvvəllər atalarımıza vəd olunmuşdu. Bu, keçmişdəkilərin uydurduğu əfsanələrindən başqa bir şey deyildir. De ki, yer üzündə gəzib dolaşın və görün günahkarların aqibəti necə olmuşdur. Onlara görə kədərlənmə və qurduqları hilələrdən ötürü də ürəyini sıxma. Onlar, əgər doğru deyirsinizsə, bu vəd nə vaxt olacaq deyirlər. De ki, ola bilsin ki, tələsik istədiyiniz şeyin bir qismi artıq sizə yaxınlaşmışdır. Həqiqətən sənin Rəbbin insanlara qarşı lütfkardır. Lakin onların əksəriyyəti naşükürdülər. Şübhəsiz ki, sənin Rəbbin onların qəlblərinin gizli saxladıqlarını və onların aşkar etdiklərini bilir. Göydə və yerdə elə bir gizli şey yoxdur ki, açıq aydın yazıda olmasın. Həqiqətən bu Qur'an İsrail oğullarına ixtilafda olduqları şeylərin çoxunu anlatmaqdadır. Həqiqətən o, möminlərə doğru yol göstəricisi və bir mərhəmətdir. Şübhəsiz ki, sənin Rəbbin onların arasında öz hökmünü verəcəkdir. O, qüdrətlidir, biləndir. Sən yalnız Allaha təvəkkül et. Çünki sən açıq aydın haqq yoldasan. Sözsüz ki, sən nə ölülərə haqqı eşitdirə bilərsən, nə də dönüb gedən karlara çağırışı çatdıra bilərsən. Sən körları düşdükləri azğınlıqdan doğru yola çıxara bilməzsən. Sən haqqı yalnız müsəlman ikən ayələrimizə inananlara eşitdirə bilərsən. Qiyamət onların başlarının üstünə aldığı zaman onlar üçün yerdən elə bir heyvan çıxardarıq ki, onlarla danışıb insanların ayələrimizə